Moskvada keçirilən Mosbuild 2021 beynəlxalq tikinti və inşaat materialları sərgisində 22 ölkə iştirak edir. İqtisadiyyat Nazirliyinin və Azərbaycanda İxracın və İnvestisiyaların Təşviqi Fondunun dəstəyi ilə sərgidə Azərbaycan məhsulları da Made in Azerbaycan, vahid ölkə stendi ilə təqdim olunmaqdadır. Dünya ölkələrindən 150 yeni şirkətin qatıldığı beynəlxalq sərgidə Azərbaycandan 10 şirkət məhsullarını nümayiş etdirir. Epidemioloji durumla əlaqədar olaraq bu il sosial şəbəkələrdə iştirak edən şirkətlər də sərgiyə qatılıb. Məqsəd isə həm də tikinti materiallarının onlayn satışını təşkil etməkdir. Bugün sərginin ilk günündə İqtisadiyyat Nazirliyinin dəstəyi və Azərbaycanda İxracın və İnvestisiyaların Təşviqi Fondunun təşkilatçılığı ilə 10 Azərbaycan şirkəti milli ölkə stendində iştirak edirlər və bu stenddə öz müxtəlif məhsullarını təqdim edirlər ziyarətçilərə. Bu məhsullar arasında keramik məhsullar, metaldan, plastikdan olan məhsullar, borular, profillər, boya məhsulları iştirakçılara təqdim olunur və Mosbuild sərgisinin tək Rusiyada deyil, ümumiyyətlə bütün regionda aparıcı tikinti materialları və inşaat sərgisi olduğunu nəzərə alsa, bu sərgi bizim məhsulların tək Rusiya bazarına deyil, digər region bazarlarına da satışın təmin olması və ixrac həcmlərinin artılmasında böyük əhəmiyyəti olacağını düşünürük. Aprelin 2-sinə qədər davam edəcək sərgidə Azərbaycanın istehsalı olan tikinti materialları, boyalar, dolğular, məişət kimya malları, sənaye boruları, dəmir məmulatları, beton və digər məhsulların nümunələri iştirakçılara təqdim edilir. Qeyd edək ki, Azərbaycan artıq ikinci dəfədir ki, Mosbuild beynəlxalq sərgidə təmsil olunur. Moskvada keçirilən tikinti və sənaye məhsulları sərgisində dünyadan 22 dövlətlə yanaşı Azərbaycan da iştirak etməkdədir. Ölkəmizdən sərgidə 10 şirkət iştirak edir. Bu isə Azərbaycan məhsullarının dünya bazarına çıxarılması və ölkəmizə yeni layihələrin gətirilməsi deməkdir. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.